Atalar yaxşı deyib. Quş dimdiyindən insan dilindən tora düşür. Mənim də başıma bəlaya salan bir dilim oldu. Bir tikə dil bu boyda başı görünə günə qoydu. Ümumiyyətlə, insanın bütün orqanlarını güdaza verən dil olur. Elə ona görə həkimə gedəndə birinci adamın dilinə baxırlar. Deyirsən, başım ağrıyır, ay doktor. Deyir, dilimi göstər. Deyirsən, qıçımın ağrısından səhərə kimi yata bilmirəm. Deyir, dilimi göstər. Yuxarı orqanlardan tutmuş ta aşağıdakilərə kimi. Hamısını güdaza verən dil olur. Nə başınızı ağırdım? Deməli, o gün, müsəlmanın o günü. Yuxuda nə danışmışam, nə demişəm bilmirəm. Amma onu bilirəm ki, başıma dəyən zərbədən dik atıldım. Gözüm açanda gördüm, arvad diyanın başımın üstündə əlində ütü. Özə qışqırır. Kəsəcəyəm. Kəsəcəyəm sən o naz-naz deyən dilbi. Sonra huşumu itirərəm. Təcili yardım gələr, başıma 32 dənə tikiş qoyar. 32 manat alıb çıxıb gedər. Bunlardan xəbərim olmaz mənim. Bir də gözümü açanda gördüm, qaynatam diyanın başımın üstündə. Mənə nə desə yaxşıdır. Deyir, necə sən, ay, başsız kürəkən. Dünyanın işinə baxın. Qızı zindan kimi ağır ütü ilə vurur, başımı yarır, qanıma qaltan eləyir. Atası mənə ad qoyur, başsız kürəkən. Dözməli dərddə öyrəyir. Məni bu hadisədən bir həftə keçəndən sonra arvadım atasını, anasını, bir də mənim anamı çağırıb pres konferensiya keçirtdi. Sən demə, yuxuda danışdıqlarımın hamısını magnetofona yazıb. Sağ olsun, gəlinə qeynənəm heç bir söz demirdi. Amma tok vurmuş, toqlar görmüşsü tok vurmuş. Hələ başını tərpədirdi belə. Gəldim mama, adamın öz maması, hə? Məni müdafiə o qalxdı. Dedi ki, mənim oğlum elə uşaqlıqdan belədir. Günüz elə deyilərdi, gecə yuxuda danışar. Yox, olurdu ki, günüz eləmədiklərini də danışardı. O gün o pişiyi boğduğunu demişdi, ancaq əslində pişiyi boğmamışdı. Bəlkə heç dünən o katibəni boğmayıb. Katibə bəlkə aləmi qatdı bir-birinə. Qaynatan bir bahanəni mənə eyvana çıxartdı. Oradan buradan söhbət eləyindən sonra qayıtdı ki, yaxşı qutarmısan, bir başdan yaxşı qutarmısan. Sən bu qaynanın cavan vaxtı. Mənim bir yerimi elə dağlayıb, indiyə kimi altını çəkirik. Sən belə eləcənə, günüzlər bu həlləm-qəlləm işlərdən əl çək, gecələr rahat yat. Yox da, özünlə bacarmırsan, gecələr yatma. Mən qızımı tanıyıram. Bir gün yerli dibli kəsəcək, sən dilimi. Söhbətlərdən yaman qorxuya düşdüm. Çox fikirləşdim, axırı bir çarə tapdım. İndi günüzlər bir həlləm-qəlləm iş görür, de gecələr yatmır. Barmağımı kəsirəm, duz basıram, səhərə kimi qorularam yerimdə. Amma bir iş var ki, evə duz daşımaqdan əldən düşmüşəm. Barmaqlarım kəsik-kəsikdir. Neyliyim? Kəsilməkdənsə, dilim, barmaqlarım kəsilsə yaxşı deyil.